Herkəsə salam. Mən Göytəpə şəhər Vasif Hüseynov adına 2 nömrəli tam orta məktəbin 8A sinif şagirdi Abbaslı Aylin. Mən kitablarla inkişaf edən layihəsindən bir çox kitabı oxumuşam. Və indi oxuduğum kitab isə Ölməzlərdən Ölülərə kitabıdır. Bu kitab olduqca maraqlı idi və içərisində həyatda olan çətinliklər haqqında da müxtəlif cümlələr, mətnlər var idi. Eyni zamanda aforizmlərdən də istifadə olunmuşdur. Mən kitablarla inkişaf edən layihəsinə təşəkkürümü bildirirəm ki, biz onların sayəsində bir çox kitabı oxuduq. Kitablar isə ruhun qidasıdır və onlar insana cəmiyyətdə necə davranmağı öyrədir. İndi isə Ölməzlərdən Ölülərə kitabı haqqında müxtəlif məlumatları keçir. Bu kitabdan öyrəndiyim yaxşı cümlələrdən biri də budur ki, savadlı olmayan xalqın sonu yoxdur. O ya işğal olunacaq, ya öz içdən parçalanacaq. Cəmiyyəti savad əldi saxlayır. Amma görülən o ki, get-gedə mütailəyə, savata, təhsilə maraq azalır. Kişiləri araq məclisində əyrəndilənlərə həvəs daha çoxdur. Zina, rüşvət, qumar. Bu üçün milləti yıxar. Yıxılmamaq üçün bunlardan qaçmaq mütləqdir. Bu cümləni kitabın yazarı olan Həsən bəy Zərdabi demişdir və eyni zamanda bu cümlədə Ölməzlərdən Ölülərə kitabının bütün elə bil cümlələrinin hamısı bir yerdə olan, yəni kitabda nədən bəhs olunursa, hamısı bu cümlənin içərisində var. Eyni zamanda həyatda olan çətinliklərin həlli haqqında da müxtəlif sözlərə, cümlələrə toxunulmuşdur. Sizə çoxlu kitab oxumağı tövsiyə edirəm. Hələlik.